səhv eləmirəmsə, bax bu ev rəhmətli Nüşud Agilin evləri olmalıdır. Bax bu, pilləkənləridir bu. Belə bir kafildir. Rasim müəllimin evi deməli. Sağda Rasim müəllimin evidir, solda bax bu evdir. Nüşud Agilin evi. Ha, qardaşlar, çox əldən düşmüşük, biz çox yol gəldik. Hələ, veşmişox götürmüşük özümüzdə, silah-çırsatı qoymuşuq maşında, Ağdam meçinin yanında düşürəcək. Şamxal gelinlerdi. Şamxal gelinlerdi bak. Orada Trasmar Vater vardı bak. Geldim, geldim hem. Gel. Bakın buradan. Onların artırıyla yararı. Üçün səhv eləmirəmsə. Bura. Paşayev Qəhrəman gelinlə həyatlar olmalıdır bura. Bak belə bir tam sistem. Tam geri batırmış, baxın. Baxın, belə bir görün həyatın içində o qıraşlar. Oradan özlərinə mövqəy seçmişmiş. 11 qonaqlığı var. Kərimov için. Emin arxayla get, bunu qabaqdan çəkəcəm. Rəhmətli, Allah rəhmət eləsin. Telman əmin evidir burada. Baxın, ay uşaqlar. Dağdağan bitib evlərin içindən. Dağdağan bitir. Baxın onların qavqaşıqlarıdır. Bax. Telman əmginin van ki, müvallik altıdır, çaydanlarıdır. Bura, biraz, bu da çoxdan, yəni bizim evlərə baxan yerdə çoxdan tikilmişdir. Baxın, Telman əmi buranı atapliyini yalaşdırmışdır. O vaxt. Bu çox uyur. 1, 2, 3, 4 zan. Hələ bunun qabağı da var idi. Bu pləkənləri. Bax, pləkəndən çıxırdın. Kərimov Elçin. Kərimov Elçin. Kərimov Elçin. Fah, dağdağan nə boydu olub fələk. Səni yanasan dünya. Qaş. Gəldim, qaqa, gəldim. Gəldim. Elçin, Telman əminin bak, beton salmışdı mağarın altına. Mağar yoxdur. Mağarın hamısını kəsib çıxardı, aparıb. Burada da onların taxta darvazaları vardı. Bak, barlarının yeri durur. Bak, yol burayla gedirdi bu barı. Yoxdur. Maskiviş Telman əmini, qoy maskivişin çəkim, hə ya. Rəhmətli Telman əminin maskivişi, baxın, yandırıblar. Ay millət. Telman əminin maskivişi, yaşıl maskiviş, yandırılıb, yoxdur. Heç rəngindən də əsarələmət qalmayıb ki, onu bir deyək ki, yaşıl rəngdir. Bu belə. Min adam ehtiyatda olun bir cədənə. Burada götürəcəyik Süleyman müəllimin evi deyə bax burada. Araldan da olsa çəkirəm, yoxdur orada. Qara Şəmgilin evləridir, baxın. Burada rəhmətli Adil əmgilin, Müşfiq gilin, Kamil gilin evləridir. Gəlmədim burada. Kamil gilin. Baxın birdən onların bu kafellərin çəkin mən ölüm, bizə deyək tələsməyin. Baxın, burada onların hamamları, müğannikləri var idi. Baxın, Kamil. Baxın, Allah rəhmət eləsin Adil əmiyə. Adiləmi düzəltdirmişdi bunun hamısını.